Cizelerden haber al. Gizli olan hisler mi? Ne bilirsen ki, ite cündü yine yatmamışam. Xabarın yoxdur sənin. Mən hələ çox sözlərimi yazıram şiirə tönə. Qafiyələr tapmamışam. Səni dillərdən iraq, sevcimizi saxlamağa, nə qədər vardı müqəddəs yerə nəzr bağlamışam. Sən deyirsən ki, səni sevsəm əgər, hay salaram. Haya söz yox. Səni pis gözlərdən iraq saxlamışam. Axı sən məndə olan hisslərə bax. Vermişəm qəlbimin üstündə adın dağlamışam. Ay mənim qaşı çaman, gözləri aydan gözəlim. Tanrıdan bəxş olunan qəlbimə ehsan gözəlim. Qorxuram sən bezəsən. Sevməyimin həddi daşı. Tökülüb qəlbimin üstündə hasar bağlamışam. Mənə sən can deysən. Can deməğin qiyməti yox. Sənə min cümlədə mən canımı qurbanlamışam. Məni candan usandı. Cefadan yar usanmaz mı, usanmaz mı? Felekler yandı yavimde, muradım şer yanmaz mı, muradım şer?